Astara'da beynəlxalq səviyyəli 6-cı Azərbaycan-Alman Türk Tibb Kongresi və 8-ci Bakı Beynəlxalq Tibbi Treyning günləri işinə başlayıb. Ümummilli lider Heydər Əliyevin anadolmasının 100 illiyinə həsr edilən tədbirdə 60-dan çox xarici məruzəçi, moderator, eyni zamanda Avropa və Asiya endoskopik və laparoskopik cərrahlar cəmiyyətlərinin rəsmiləri iştirak edib. Çıxış edənlər bildirib ki, Heydər Əliyevin hakimiyyəti dövründə yüzlərlə gənc həkimin xaricdə təhsili üçün göndərilməsi sonraki dövrdə ölkə səhiyyəsindən üzləşə biləcəyi kadr çatışmazlığının qarşısını alıb. Milli kadrların hazırlanması Heydər Əliyevin müstəqil Azərbaycan tibbinə xüsusi töhfəsi olub. Heydər Əliyev fondunun dəstəyi ilə keçirilən kongresdə trening və ustad dərsləri çərçivəsində bugün 12 ixtisas üzrə təlimlər keçirilib. Regionda ilk dəfə icra olunan endoskopik əməliyyat plenar iclas zalına birbaşa yayımlanıb və interaktiv müzakirə olunub. Tədbirdə iştirak edən Özbəkistanın Səhiyyə Nazirinin müavini Aborjon Alicanov Heydər Əliyevin 100 illiyinə həsr edilən xatirə hədiyyəsini təqdim edib. Bu tibbi konferans əlbəttə ki, həm plenar iclasları, ikincisi plenar iclasları zamanı canlı əməliyyatların Alman, Avropanın bir çox ölkələri, Türkiyə, Filippin və bir çox ölkələrin həkimləri və Azərbaycan həkimləri ilə birlikdə yanaşı bu əməliyyatları həyata keçirməsi, bu konferansdan hər birimiz evimizə və xəstələrimizin gələcək müalicəsində faydalı ola biləcək mesajlar və bilgiləri əldə edəcəyik. Bu artıq sayca 6-cı kongresdir və 8-ci Bakı Beynəlxalq Tibbi Treyning günləri bugün baş tutur. Çox sevindirici haldır ki, regiondan 400 və Bakıdan və Azərbaycanın digər bölgələrindən də daha 400 olmaqla 800-dən artıq iştirakçımız var.